Qız, çox gözəldir üzük. İntası mən başa düşə bilmirəm ki, əyninə şalvar ala bilməyənin biri bu üzüyü necə alıb? Mama, niyə elə deyirsən? Kim deyir ki, Nuru əyninə şalvar ala bilmir? Mən deyirəm. Onun əynindəki şalvarların hamısı mənim pensiya puluma alınıb da. Bahalı üzükdür. Gözəldir, hə? Mama, niyə elə deyirsən, e? Niyə Nurun elədiyi hər şeyi yerə vurursan? Hı? Güya Nuru mənə üzüyü almayıb ki, yadından çıxıb deyəsən. Ay qız, mənim heç nə yadımdan çıxmayıb. E. O kukuruzdan çıxan üzükləri deyirsən? Qoyunsan, e, qoyun. Mənə oxşamadın da. Ay qız, otağın birini gətirib zəbt eləmişdi, kukuruzları yığıb. İçindən çıxan üzükləri hər dəfə sənə hədiyyə eləyirdi. Sən də söyünürdün. Elə bilirdin ki, həqiqi üzükdür. Nəyimiz var idi? Varımızı, dövlətimizi, ruzu bərəkətimizi hamısını qoydu o kukuruzun yolunda. Kukuruzlar da üzükdən baha başa gəldi. E.